paytaxtın Nəsimi rayonunda yangın baş verib. Hadisə rayonun Rəşid Behbudov 10 ünvanında yerləşən 3 mərtəbəli fərdi yaşayış evinin 1-ci mərtəbəsində qeydə alınıb. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin yanğından mühafizə xidmətinə məxsus texnika və canlı qüvvəsi cəlb olunub. Dərhal sakinlər ərazidən təxliyə edilib. Yanğın söndürülüb. Alovun əhatə dairəsinin genişlənməsinin qarşısı alınıb. Hazırda yanğının hansı səbəbdən baş verməsi istiqamətində araşdırmalar aparılır. Hadisənin təfərrüatları aparılan araşdırmalardan sonra bəlli olacaq. Yuqar Ağayev, Tapdıq Afətoğlu, Baku TV.